Salam aleykum YouTube kanalımın izləyiciləri, dostlar. Paket kubçalı 2 mərtəbə 6 otaqlı həyət evidir. Baxın dostlar, həyətində bisetka var. Mangal xanası var, yəni mangalnisi var. Ayaq yolusu var həyətində. 0.5-ə atmamışam hələ ki dostlar. Necə var, elə də çəkirəm. 3 sotun içində 2 mərtəbə 6 otaqlı paket kubçalı həyət evi. Paket kubça yəni həm evin, həm də torpağın kubçası var dostlar. Böyük bir bisetkası var. Əkin əkilib bisetkanın qırağında dostlar. Baxın göstərim sizə. Bu böyük bir bisetkadır. Bu da əkin yeridir dostlar. Məncə bu boyda əkin yeri bəs eləyir. Baxın, ev də bu. Qara pəncərlərdir. 1 ilə 2-ci mərtəbənin arası, yəni bu gördüyünüz yer beton monolitdir. Evin də 1-ci mərtəbəsi opşi beton monolitdir dostlar. Baxın, həyətini də buradan göstəreyim. Həyətində də nə qədər istəsəz maşın keçir. Əkin əkmək üçün də sağ tərəfində görürsünüz nə qədər əkin yeri var dostlar. Keçək evin içi ilə də sizi tanış edeyim. Geniş koridordur dostlar. Baxın, koridor hamısı mərmərdir. İsti poldur, lüstraları qoyulub hamısı gördüyünüz kimi. Baxın. Geniş koridordur. Koridordan gəlirik, bura evin mətbəxidir. Böyük bir mətbəxi var. Mətbəxdə hamısı belə mərmərdir. Böyük bir görürsünüz. Mətbəxi çox böyükdür. Böyük bir mətbəxi var. Qapılardır, Rasiya qapılardır, tacılı qapılardır. Baxın. Ağ qapılardır hamısı. Burada evin zalıdır. Yer laminatdır. Yəni 1-ci mərtəbə dediyim kimi isti poldur. Qara pəncərlərdir, bahalı pəncərlərdir dostlar. Hamam tualetdir, aksesuarlar qoyulub. Gördüyünüz kimi. Burada bir yataq otağı. Buradan da evin arxasına keçmək olur dostlar. Belə maraqlı şüşəli yeri var. Keçək 2-ci mərtəbəyə. Bura 2-ci mərtəbənin koridor hissəsidir. Dediyim kimi dostlar, 1-ci mərtəbə opşi poldur və 1 ilə 2-nin arası, yəni opşi, yəni beton monolitdir dostlar. Çox keyfiyyətli tikilib ev. Göstərim buradan sizə koridoru. Baxın, belə bir koridordur. Böyük. Burada da bir yataq otağıdır. Bura hamam, tualetdir. Görürsünüz dostlar. Burada da bir yataq otağıdır. Buranı istəsəz zal kimi də istifadə edə bilərsiniz. Bu otaqdan balkona keçmək olur. Gördüyünüz kimi. Baxın. Evin koridorundan da balkona keçmək olur. Baxın. Baxın dostlar. Burada balkonudur. Burada evin həyətidir. Görürsünüz, geniş həyəti var. Ətrafda yaşayışlı dostlar. İkinci mərtəbəndə demək olar ki, lüstraları qoyulub bir-iki dənə yerə. Burada da yenə bir yataq otağıdır. Burada da bir dənə yataq otağı var. Belə, yəni 1, 2, 3, 4 dənə yataq otağı 2-ci mərtəbədədir. Bir dənə yataq otağı 1-ci mərtəbədədir. Bir dənə də zal 1-ci mərtəbədədir. Ümumilikdə dostlar dediyim kimi 6 otaqlı evdir. 5 dənə yataq otağı var.
Bir dənə də zalı var dostlar. Ev çox gözəl evdir. Sudur, işıqdır, qazdır, daimidir. Kombi sistemi çəkilib. Sudur, işıqdır, qazdır. Kəsilmə söhbəti yoxdur. İnternet xəttinə kimi var dostlar. 3 sotun içindədir. Paket kupçadır. Həm evin, həm torpağın kupçası var. Qiyməti 175.000 manatdır. Nağd alıcıya dostlar qiymətdə indirim olunacaq. Ünvan Zabrat qəsəbəsi, Zabrat dairəsində. Dostlar, çox gözəl evdir. Əlaqə saxlayarsınız.